Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Hələ yaşayıram, gəlir nəfəsim. Salam, hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bütün dünya azərbaycanlıları. Mən Azərbaycanlıyam milli bilik yarışması növbəti buraxılışı ilə efirdədir. Azərbaycanı tanıyaq və tanıdaq. Hamımıza tanış və doğma olan bu ifadəni bugün biz yenidən səsləndirib, sizinlə birlikdə daha bir yarışma həyəcanı yaşayacaq. Oyuna qatılmaq şansı qazanan 10 gəncin iştirakı ilə yenidən biliklərimizi təzələyəcəyik. Əziz gənclər, siz də bizimlə yarışmaq istəyirsinizsə, hal-hazırda ekranda gördüyünüz elektron ünvana daxil olun. Qeydiyyatdan keçin, seçim turuna qatılın, suallarımızı düzgün cavablandırın və qələbə qazanmaq üçün bilik meydanımıza gəlin. İndi isə bu mərhələni keçən 10 iştirakçımızla tanış olmaq zamanıdır. Beləliklə, tanışlıq. Bəhruz Niftiyev. Fail İmanov. Tavad Xəlilova. Zabit Cəlilov. Nəzirə Həsənova. Rəşad Mehdi. Şirizad İslamov. Ziya İskəndərov. Ləman Heydərli və Ramil Mehdizadə. Əziz tamaşaçılar, iştirakçılarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirik. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamız ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayınlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildiririk. Təşəkkürlərimiz bitdi. İndi isə, əziz iştirakçılar, mən sizə yarışmamızın qaydaları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizim milli bilik yarışmamız 3 turdan ibarətdir seçim, oyun və final turlarından. Seçim turumuzun qaydaları belədir. Mən seçim sualını səsləndirəcəm. Vaxt getdi deyəcəm. Studiyada zil səs səslənəcək. Yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa o cavab verəcək. Düzgün cavab verilsə iştirakçı oyun turumuza keçir. Oyun turumuzda isə 5 mövzumuz var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Hər mövzuda 3 sual var və ümumilikdə 9 suala cavab verməli olacaqsınız. 2 dəfə zala müraciət edib kömək götürə bilərsiniz və düşünməyə sizə 20 saniyə vaxt veriləcək. 9 suala müvəffəqiyyətlə cavab versəz, finala keçirsiniz. Final turumuzun şərtləri ilə, seçim turumuzun şərtləri ilə demək olar ki, eynidir. Şərtlər qaydalar aydındırsa, əlavə sualınız yoxdursa, onda keçək seçim sualımıza. Sual belədir. Naxçıvan Muxtar Respublikasının 1978-ci ildə təşkil edilmiş bu rayonunun ərazisində Nehrəm kəndi də yerləşir. Söhbət hansı rayondan gedir? Vaxt getdi. Bəhruz Niftiyev, Bəhruz buyurun. Mənim fikrimcə bu Babək rayonudur. Fikriniz tamamilə doğrudur. Bu Babək rayonudur, düzdür.
Beləliklə, əziz tamaşaçılar, bugünkü yarışmamızın ilk iştirakçısı Bəhruz Niftiyevdir. Bəhruz, buyurun. Bəhruz, xoş gördük. Salamlayırıq sizi və tanışlıqdan başlayaq. Buyurun. Mən Bəhruz Niftiyev, Masalı rayonunda anadolmuşam. 2008-ci ildə bu rayonda məktəb etmiş və 2019-cu ildə məktəb bitirmişəm. 2019-cu ildə qəbul imtihanlarında müvafiq bal toplayaraq Azərbaycan Dövlət İqtisad Universitetində qəbul olmuş və hal-hazırda maliyyə ixtisasında təhsil alıram. Maraqlarım film izləmək, kitab oxumaq, musiqiyə qulaq asmaqdır. Boş vaxtlarımda isə demək olar ki, boş vaxtım qalmır. Aydındır. Siz neçənci kursda oxuyursunuz? Birinci kursda. Birinci kursda. Elə aydın məsələdir ki, boş vaxtınız olmur. Bəli. Tədrisiniz ingilis dilindədir, yoxsa Azərbaycan dilində? İngilis dilində. Bəhruz, uğurlar sizə və keçək mövzu seçiminə. Coğrafiya. Bəhruz coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. 1994-cü ildə ümumili lider Heydər Əliyevin təşəbbüsü ilə imzalanan əsri müqaviləsində Azərbaycan neftinin hansı neft boru kəməri vasitəsilə Türkiyədən Aralıq dənizinə, oradan da dünya bazarına nəqr olunması qərara alındı? Vaxt geçsin. Geçsin mi vaxt? Vaxt getdi. Variantım var, Bakı-Tiflis-Ceyhan. Qəbul edin variantınızı. Edin. Qəbul etdim. Bəhruz, əslində bu çox asan bir sual idi və sizin də cavabınız var idi. Təbii ki, sadəcə inamlı olmaq lazımdır. Təbii ki, bu Bakı-Tiflis-Ceyhan neft boru kəməridir. Düzdür cavabınız. Növbəti sual. Dərələyə silsiləsinin ən hündür zirvəsi hansıdır və hündürlüyü nə qədərdir? Vaxt getdi. Mənim fikrimcə bu Kükürdağdır, 3120 metr hündürlüyünə. 3120. 120. Kükürdağ və onun hündürlüyü 3120 metrdir. Cavabınız tamamilə doğrudur. Və üçüncü sual coğrafiyadan. Böyük Qafqaz vilayətində yerləşən bu fiziki coğrafi rayon Samur Dəvəçi Şabran ovalığından mütləq hündürlüyü 4000 metrdən artıq olan Baş Qafqaz dağlarının su arıcısına qədər yüksəlir. Sürüşmələrə rast gəlinən bu fiziki coğrafi rayon hansıdır? Vaxt getməsin, Qonaqkənd. Qonaqkənd fiziki coğrafi rayonu, düzdür. Beləliklə, Bəhruz, coğrafiya bitdi və mövzunu dəyişməliyik. Buyurun. Tarix və etnografiya olsun. Olsun tarix və etnografiya. Bəhruz tarix və etnografiyanı seçdi. Biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. 15-ci əsrdə Azərbaycanda sənətkar və tacirlər onlara məxsus olan hansı vergiləri ödəyirdilər? Vaxt getdi. Buyurun. Yenə də variantım var, amma tamamilə deyiləm. Səsləndirin variantınızı. Tamğa və bac. Qəbul eləyim. Edin. Tamğa və bac. Düzdür cavab. Növbəti sual. 18-ci əsrin ortalarında yaranan Azərbaycan xanlıqlarından olan Xoy xanlığı hansı tayfanın hakimiyyəti altında idi? Vaxt getdi.
köməkdən istifadə etmək istəyirəm. Variantınız yoxdur? Xeyr. Köməkdən istifadə eləmək istəyirsiniz? Buyurun, bilən varsa. Zalda bilən yoxdur. Burada yəni əfşar variantı var məndə. Sizdə əfşar variantı var. Əfşar, başqa şahsevən də ola bilər əslində. Bizə bir variant lazımdır, Bəhruz. Təəssüf ki, zalda bilən yoxdur. Əfşar olsun. Əfşar olsun. Qəbul edim cavabınızı. Etdim. Bəhruz, coğrafiyanı yaxşı bilirsiniz. Biz hamımız bunu gördük, şahid olduq. Tarixi də yəqin ki, bilirsiniz. Sadəcə olaraq, ola bilsin ki, bəzi faktlar yadınızdan çıxıb. Tarix çox böyük bir mövzudur. Bu, Dümbüli tayfası idi. Dümbüli tayfası. Bəhruz, uğurlar sizə, üzülməyin. Çox sağ olun. Biz də əziz tamaşaçılar keçirik növbəti seçim turumuza. Bəzi etimologiyalara görə bu şəhərin adı gen yer, açıq yer, xəzinə, dəfinə anlamına gəlir. Söhbət hansı şəhərimizdən gedir? Vaxt getdi. Ləman Heydərli, Ləman xanım, buyurun. Mənə fikrimcə Gəncə şəhəridir. Bəli, bu Gəncədir. Düzdür cavabınız. Və növbəti iştirakçımız Ləman Heydərlidir. Buyurun. Ləman xanım, xoş gördük. Çox sağ olun. Necəsiz? Sağ olun, siz necəsiz? Biz də yaxşıyıq. Sizə uğurlar arzulayırıq və özünüzü təqdim edin. Buyurun. Mən Heydərli Ləman Zakir qızı. 2001-ci ildə Ağdam rayonundan olmuşam. 2007-ci ildə Ağdam rayonu 5 saylı tam orta məktəbinə qəbul olmuşam. 2018-ci ildə həmin məktəbin 11-ci sinifini bitirərək Azərbaycan Turizm və Menecment Universitetinin sosial iş ixtisasına qəbul olmuşam. Hazırda həmin universitetin ikinci kurs tələbəsiyəm. Maraqlarım isə kitab oxumaq, musiqi dinləmək. Yəni, adi maraqlarınız var. Bir qeyri-adi nəsə varsa marağınız yoxdur? Yox. Aydındır. Ləman xanım, uğurlar sizə və keçə mövzu seçiminə. Oyun turumuzun şərtləri ilə tanışsınız. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Ləman dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Deməli, bir sözlə, müxtəsər, nə isə, tutaq ki, adətən, əsasən sözləri, modal sözlərin mənaca hansı növünə aiddirlər? Vaxt getdi. Aha, ümumiləşdirici modal sözlər. Cavabınızı qəbul edirəm. Bu, ümumiləşdirmə və yaxud da nəticə bildirən modal sözlərdir. Düzdür cavabınız. Növbəti sual. Xüsusi adları yer, xalq, tayfa, idarə, təşkilat, mətbuat, su, səma cismlərinin adlarını və s. öyrənən dilçilik bölməsi hansıdır? Dilçilik bölməsi. Vaxt getdi. Cavab variantım yoxdur. Cavab variantınız yoxdur. Köməyiniz var amma. Bəli, köməkdən istifadə edirəm. Köməkdən istifadə edək. Buyurun, kömək eləyən varsa, bilən varsa yaxınlaşsın. Kömək eləyən yenə yoxdur deyəsən. Etimologiya. Etimologiya. Dildən neçə suala cavab yazmışdınız? Qəbuldum. 21. 21. Onda dili yaxşı, Azərbaycan dilini...
onun qaydalarını yaxşı bilməlisiniz ki, unutmusuz, ola bilər. Ola bilər. Çox təəssüf, bu anomaliya idi. Çox təəssüf, Ləman xanım. Sizə uğurlar arzulayırıq, təşəkkür edirik. Biz isə keçirik növbəti seçim turumuza. Rayonun 20-25 kilometrliyində yerləşən 1232 metr hündürlükdə olan və 5-6-cı əsrə aid edilən Çıraqqala müdafiə tikilisi Respublikanın hansı ərazisində yerləşir? Vaxt getdi. Şirzad İslamov, buyurun. Səhvdir cavabınız. Vaxt getdi. Nəzirə Həsənova, buyurun. Fikrimizə Ağdərə rayonu. Ağdərə? Səhvdir cavabınız. Ağdərə hara? Çıraqqala hara? Vaxt getdi. Fail İmanov, Fail, buyurun. Mənim fikrimizə Ağdam rayonu. Səhvdir cavabınız. Vaxt getdi. Tavad Xəlilova, buyurun. Şabran. Bəli, bu Şabran rayonudur, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Tavad Xəlilovadır. Tavad xanım, buyurun. Tavad xanım, xoş gördük. Xoş gördük. Necəsiz? Çox sağ olun, siz necəsiz? Biz də yaxşıyıq. Siz yaxşı oynasınız, biz də yaxşı olacaq. Sizə uğurlar arzulayırıq və buyurun, özünüzü təqdim edin. Mən Xəlilova Tavad, sahib qızı. 2001-ci ildə Zərdab rayon Yarməmətbağ kəndində anadan olmuşam. 2008-ci ildə həmin kəndin yəni məktəbində birinci sinifə daxil olmuşam. Bu il həmin məktəbi, yəni Yarməmətbağ kənd tam orta məktəbin məzun olmuşam. 611 balla Bakı Dövlət Universitetinin Beynəlxalq Münasibətlər və İqtisadiyyat Fakültəsinin Dövlət və İctimai Münasibətlər ixtisasına qəbul olmuşam. Əlavə maraqlarım intellektual oyunları izləməyi sevirəm, bədii kitab oxumaq. Əlavə onu da deyə bilərəm ki, Əlaçı televiziya verilişinin qalibi olmuşam. Məndə olan məlumata görə siz olimpiadalarda da, fən olimpiadalarda da iştirak edəmişsiniz. Zona turlarına, yəni vəsiqə qazanmışam. Uğurlar sizə, Tavad xanım. Çox sağ olun. Və oyun turumuzun şərtləri yadınızdadırsa, gəlin keçək mövzu seçiminə, buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Tavad xanım dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Həyatlarımız sözündə sözün başlanğıc formasını göstərin. Keçin vaxt. Xeyr, həyat sözü. Həyat. Həyat. Düzdür. Növbəti sual. Səslənməsi eyni olan, lakin yazılışı fərqlənən sözlər necə adlanır? Geçsin vaxt. Vaxt geçsin. Vaxt getdi. Səslənməsi oxşuyur, lakin yazılışı fərqlidir. Deməli, cavabınız? Paronim. Paronim. Bəli, bu paronimlərdir, düzdür. Və üçüncü sual. Bədii əsərdə müəllif hadisə və ya əhvalatı söyləyərkən təhkiyənin hansı iki şəklində bunu ifadə edir? Vaxt getdi. Kömək götürmək istəyirəm. Kömək götürmək istəyirsiniz. Köməkləyən varsa, buyurun. Mən Məmmədov Elşən. Mənim fikrimcə burada cavab rəvayət və nəql etmədir. Rəvayət və? Nəql etmə. Nəql etmə? Və. Belə bir cavab. Rəvayət və nəql etmə.
Olsun. Tavat xanım, qəbul edirsiniz ya, yox? Olsun. Olsun, yəni qəbul edirsiniz. Siz qəbul edirsinizsə, biz də qəbul eləməyə məcburuq. Sualın cavabı isə hadisə danışanın şahidliyi və rəvayət şəklində. Bir əhvalatı, bir əsərdə müəllif hadisəni, əhvalatı söyləyirsə, orada hadisə danışanın şahidliyi ilə onu ifadə edir, söyləyir. Və ya rəvayət şəklində. Səhvdir. Tavat xanım, çox təəssüf. Uğurlar sizə. Biz isə keçirik növbəti seçim durumuza. Sual belədir. Dəli Məmmədli şəhəri hansı inzibati rayonun ərazisində yerləşir? Vaxt getdi. Fail İmanov, buyurun Fail. Mənim fikrimcə Goranboy rayonu. Düzdür fikriniz, Goranboy. Və növbəti iştirakçımız Fail İmanovdur. Fail, buyurun. Fail, salamlayırıq sizi, uğurlar arzulayırıq və buyurun təqdimatdan başlayaq. Mən İmanov Fail, 2001-ci noyabr ayının 23-də Biləsvaranın Əlibat kəndində anadan olmuşam. 2007-ci ildə Maliş Pirevadın Əlibatçan orta məktəbinə daxil olmuşam. 2013-cü ildə isə bizim Azərbaycan Respublikasının milli qəhrəmanı Mübariz İbrahim adına Biləsvar Lisey Məktəb Baxça kompleksinin daxil olmuşam. 2018-ci ildə oranı 686 balla bitirərək Azərbaycan Dövlət İqtisad Universiteti Maliyyə Tədris İngilisində 2-ci kursda təhsil aldım. Maraqlarıma gəldikdə futbol izləmək, futbol oynamaq, mahnı dinləmək və mahnıya qulaq asmaq kimi hobbilərim var. Mahnı oxumaq. Sevdiyiniz komandalar da var yəqin. Bəli, futbolda Qarabağ və Real Madrid. Qarabağ və Real Madrid. Əla. İngilis dilində təhsil alırsınız, İngilis diliniz yaxşı olmalıdır. Bəli. Bizdə, ümumiyyətlə, bizim yarışmamızda Biləsuvardan, xüsusilə də Ələbat kəndindən iştirakçılarımız çox olub. Sizin oxuduğunuz liseyində şagirdləri olub iştirak ediblər və uğurla da burada çıxış ediblər. Biz ümid edirik ki, siz də bugün sizin oyununuz da maraqlı və keyfiyyətli olacaq. Bizdə olan məlumatına görə siz prezident təqəccüsüsünüz. Fənn olimpiyadalarının qalibisiniz, eləmi? Bəli, ikinci yer. İkinci yer. Təvazükarsınız, bu haqda danışmadınız. İndi mən sizin yerinizdə qeyd elədim. Fail. Uğurlar sizə və keçən mövzu seçiminə. Buyurun. Coğrafiyadan başlayalım. Coğrafiyadan. Başlayalım coğrafiyadan. Fail coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuza başlayırıq. Fail, Azərbaycanın şimaldan təbii sərhədlərini hansı silsilələr təşkil edir? Geçsin vaxt. Vaxt getdi. Şimaldan təbii sərhədlər. Hansı silsilələr təşkil edir? Neçə silsilələr təşkil edir? İki silsilənin adını çəkməlisiniz. Sudur və Baş Qafqaz silsiləsi. Sudur və Baş Qafqaz silsilələri. Düzdür cavabınız. Növbəti sual. Respublikamızın dağlıq ərazilərində əsasən hansı süxurlar yayılıb? Vaxt geçin. Vaxt getdi. Magmatik və metamorfik süxurlar yəni. Magmatik və metamorfik süxurlar. Düzdür. Və üçüncü sual coğrafiyadan. Qubadlı və Zəngilan rayonları bu iqtisadi coğrafi rayonun ərazisində yerləşir. Respublika əhalisinin 2%-i, ərazisini isə 8%-nə qədəri buranın payına düşür. Bu iqtisadi coğrafi rayon hansıdır? Makis. Bax, getdi. Qubadlı və Zəngilan rayonları.
idi? Buyurun. Kəlbəcər Laçın. Təbii ki, Kəlbəcər Laçın iqtisadi coğrafiya rayonu. Düzdür. Fəal coğrafiyanı bitirdiniz və mövzunu dəyişməliyik. Tarix və etnografiya. Tarix və etnografiya. Fəal tarix və etnografiyanı seçdi. Biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. 1503-cü ildə birinci Şah İsmayılın Şirazı tutduğu və Ağqoyunlu dövlətinin ikinci qolunun süqut etdiyi döyüş hansıdır? Vaxt getməzin Alma Qulağı döyüşü. Alma Qulağı döyüşü tamamilə doğrudur. Bu döyüş haqqında bizə nəsə danışa bilərsiniz? İkinci qolu, yəni 1501-ci ildə Şəhər döyüşündə Ağqoyunlu birinci qol süqut edir. Onun da Murad Mirzə və Əlvət Mirzə var da. Murad Mirzə sağ qalır, Əlvət Mirzə isə Əlvət Mirzə qaçır 1501-də, sonra Əlvət Mirzəni 1501-də öldürürlər və ikinci qolda süqut edir. Təşəkkür edirik. Və ikinci sual, tarix və etnografiyadan. Hülakülər dövründə istifadəsiz qalmış torpaq necə adlanırdı? Vaxt getməsin, bayrat torpaqlar. Bayrat, tamamilə doğrudur. Fəal, Azərbaycanda 1920-ci ildə hansı tarixli dekretlə zadəgan, kəndli, bəy, xan, knyaz kimi silki və mülki rütbələr ləğv edildi? Vaxt getdi. Vaxt bitti. Deməli, illi bəllidir 1920-ci il, ay və gün. Cavabınız? 1920-ci il mayın 12-si. 1920-ci il 12 may tarixli dekret. Düzdür. Belə, tarix və etnografiya da bitti. Qarşıda sizi bir mövzu, 3 sual gözləyir, 2 kömək şansınız var. Və 3-cü mövzu? Dil və ədəbiyyat. Eləmi? Dil və ədəbiyyat olsun. Fəal dil və ədəbiyyatı seçdi. Biz fəalinlə dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Deməli, sərt kəlmə, yumuşaq balış, acı həqiqət. Söz birləşmələrindən biri məcazi mənanı ifadə etmir. Vaxt getməsin, yumuşaq balış. Yumuşaq balış, təbii ki, düzdür. Növbəti sual. Qoşmalar ismin hansı hallarında olan sözlərə qoşularaq müəyyən məna çaları yaradır. Bakis. Vaxt getdi. Təhsil və yeliyəndən başqa bütün hallarda məna sayıdır. Deməli, çəkək də onların adları. Adlıq, yəlik, yönlük, çıxışlıq. Düzdür. Fail. Deməli, qarşıda sizi ədəbiyyatdan aranız necədir? Sıfır. Sıfır. Amma iki köməyiniz var. Sıfır deyəndə siz ədəbiyyatı heç ümumiyyətlə oxumamsınız. Mən ikinci qrup hazırlaşmışam deyə ədəbiyyatdan maraqlanmamışam. Yani. Nə olsun, nə olsun. Azərbaycan ədəbiyyatdan az da olsa yəqin xəbəriniz var. O var biraz. Anlayışınız var. Amma bizdə üçüncü sual ədəbiyyat sualıdır. Amma bunu məncə biləcəksiniz. İnşallah. Bunu hər bir azərbaycanlı bilir məncə. Sual belədir. Diqqətlə qulaqsın. 1872-ci ildə dünyaya gəlmiş bu şairimiz şeirlərində vətənpərvərlik, milli oyanış və tərəqqi ideyalarını tərənnüm etmişdi. Şair, şeir pərisi və şəhərli poemasında ədib cəmiyyətdə gedən ictimai proseslərə romantik üslubda məna vermişdi. Ən gözəl Azərbaycan şeirlərini birinin müəllifi olan bu şairimiz kimdir? Akis. Vaxt?
Yetdi. Versiyam yoxdur, köməkdən istifadə edəməsin. Könlümün sevgili məhbubi mənim, vətənimdir, vətənimdir, vətənim. Buyurun. İlkin Məmiyev, Azərbaycan Dövlət Neft Sənaye Universiteti. Mənim fikrimcə bu, Abbas Səhət. İlkinin fikrincə bu şairimiz, bu şairimizin adı Abbas Səhətdir. Qəbul edirəm. Qəbul edirsiniz. Fail. Siz deyəndə ki, mən sizdən soruşanda ki, ədəbiyyatla aranız, dediniz ki, sıfır. Mən də sözün açığı inanmadım ki, necə sıfır ola bilər sizin ədəbiyyatla aranız. Deyə bilərsiniz bu şeiri? Tam yox. Tam da, tam demir, yarımçıq deyin. Vətənim verdi mənə nam mələk, vətənim məncə unutmaq nə demək? Sonra bilmək. Vətən əcdadımızın? Məskəni deyil. Neyse. Vətəni sevməyən insan olmaz. Olsa, o şəxsdə vicdan olmaz. Deməli, məktəbdə keçmişsiniz, əzbərləmişsiniz, amma müəllifin adı yadınızdan çıxıb. Bu fail Abbas Səhhətdir. Düzdür. İlkinə təşəkkürünüzü bildirin. Və bu 9-cu sual idi, Fahir. Mən sizi təbrik edirəm. Siz finaldasınız, final turumuzda uğurlar sizə. Təşəkkür edirəm. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. Orta əsrlərə aid Şəhriyar qalası bu rayonun mərkəzindən 9 km qərbdə yerləşir. Muğan düzündə yerləşən və Canub qərbdən İran İslam Respublikası ilə həmsərhəd olan bu rayon hansıdır? Xəritəmizdə yoxdur. Vaxt getdi. Zabit Cəlilov. Zabit, buyurun. Mənim fikrimcə Astara rayonu. Səhvdir cavabınız. Vaxt getdi. Ramil Mehdizadə. Ramil, buyurun. Mənim fikrimcə bu Cəbrayil rayonu. Səhvdir cavabınız. Vaxt getdi. Şirzad İslamov, buyurun. Mənim fikrimcə bu Cəlilabad rayonudur. Səhvdir fikri ver. Vaxt getdi. Rəşad Mehdi, buyurun. Mənim fikrimcə bu Biləsuvar rayonudur. Təbii ki, bu Biləsuvar rayonudur, düzdür. Beləliklə, növbəti iştirakçımız Rəşad Mehdidir. Rəşad, buyurun. Rəşad, xoş gördük, uğurlar arzulayırıq sizə və buyurun, qısaca olaraq özünüzü təqdim edəyik. Mən Rəşad Mehdi Əhmədoğlu, 2002-ci ildə Bakı şəhərində anadan olmuşam. 2008-ci ildə Biləzər qəsəbəsində yerləşən 239 sayılı məktəbin birinci sinifinə daxil olmuşam və həmin məktəbi 2019-cu ildə bitirmişəm. Daha sonra Bakı Dövlət Universitetinə daxil olmuşam, Tarix Fakültəsinə, birinci kurs tələbəyəm, bu qədər. Bu qədər. Maraqlarınız da yoxdur yəqin ki, yoxsa adi maraqlarınız var? Daha çox retro musiqiləri qulaqsın, dinləməyə. Retro? Azərbaycan retro musiqisində, yoxsa ümumiyyətlə dünya? Bəli, Azərbaycan. Hansı ifaçılardır? Məsələn, Şövkət Ələkbərova, Mirzə Babayev. Bizim Azərbaycan retro musiqilərini dinləyirsiniz, sevirsiniz. Bu çox gözəl bir faktdır. Bəlkə keçək mövzu seçimindən. Tarix və etnografiya. Tarix və etnografiya. Rəşad tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Rəşad, İspan səyyahı Klavixo 15-ci əsrdə hansı şəhəri buranın ən böyük və inkişaf etmiş şəhəri kimi göstərirdi? Vaxt getdi. Tə
Təbriz demək istəyirəm. Qəbul edim cavabınızı? Bəli. Qəbul etdim. Bəli, bu Təbriz idi, düzdür. Növbəti sual. 836-cı ildə baş verən ikinci Həştadsər döyüşündə Babək Afşinin hansı sərkərdəsi üzərinə qələbə qazandı? Babək Afşinin hansı sərkərdəsi üzərində qələbə qazandı? Vaxt getdi. Buyurun. Köməkdən istifadə etmək istəyirəm. Babək hərəkatı haqqında məlumatınız var ümumiyyətlə? Var. Babəkin qələbələri, mübarizəsi. Kömək istəyirsiniz, olsun kömək. Belə, kömək eləyən yoxdur. Deməli, Babək 836-cı ildə baş verən ikinci Həştadsər döyüşündə Babək Afşinin hansı sərkərdəsi üzərində qələbə qazandı? İkinci Həştadsər döyüşü çox məşhur bir döyüşdür. Qələbə ilə nəticələnən bir döyüşdür. Variantım yoxdur. Variantınız yoxdur. Çox təəssüf. Bu sərkərdənin adı Buğa idi. Buğa. Hansısa bir döyüş haqqında məlumat öyrənəndə sadəcə onun döyüşün adını və baş verdiyi ili yadda saxladığınız üçün döyüş haqqında ətraflı məlumat toplamırsınız. Elədir. Ona görə də siz bilmədiniz ki, Babək Afşinin Buğa adlı sərkərdəsi üzərində qələbə qazandı. Çox təəssüf. Yoxdur, indi bildiniz. Bizim də məqsədimiz elə öyrətməkdir. Uğurlar sizə. Rəşad, çox sağ olun, təşəkkür edirəm. Biz isə keçirik növbəti seçim durumuza. Liman şəhəri Azərbaycanın hansı inzibati rayonunda ərazi vahididir? Vaxt getdi. Şirzad İslamov, buyurun. Mənim fikrimcə bu sualın cavabı Lənkəran rayonudur. Bəli, bu Lənkərandır, düzdür. Və növbəti iştirakçımız Şirzad İslamovdur. Buyurun. Şirzad, xoş gördük. Uğurlar sizə və buyurun özünüzü təqdim edin. Mən İslamov Şirzad, 2002-ci ildə Şamaxı rayonunda anadan olmuşam. 2008-ci ildə Şamaxı rayon Qutəpə kəndinin birinci sinifinə daxil olmuşam. Bu il 2019-cu ildə həmin məktəb məzunu olaraq qəbul imtahanlarında iştirak edib Azərbaycan Dövlət İqtisad Universitetinin mühasibə sosial ixtisasına qəbul olmuşam. Boş vaxtlarımda dostlarımla gəzişməyi, kitab oxumağı sevirəm. Aydındır Şirzad, sizə uğurlar və keçək mövzu seçiminə. 5 mövzumuz var. Tarix və etnografiya. Tarix və etnografiya. Şirzad tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Qədim Qafqaz Albaniyasında hökmdardan sonra ən nüfuzlu adam kim hesab olunurdu? Vaxt getdi. Vaxt getməsin, ay məbədinin kahini. Ay Allahın məbədinin kahini. Düzdür. Növbəti sual. Teymurun hücumlarının başladığı dövrdə Şəki hakimi kim idi? Vaxt getdi. Seyid Əli, düzdür. Və üçüncü sual. Rosenbergin Qafqazın idarə olunması planına görə ilk vaxtlar Azərbaycanda komissarlıq adlanan idarə forması yaradılmalı və o, iqamətgahı hansı şəhərdə yerləşən Qafqaz Reyh Komissarlığına tabi olmalı idi? Belə bir sual. Vaxt getdi.
Tiflis şəhəri. Tiflis. Cavabınız? Tiflis şəhəri. Bəli, bu Tiflis şəhəridir. Tarix və etnografiyanı bitirdiniz, mövzunu dəyişməliyik. Buyurun. Coğrafiya mövzusunu. Coğrafiya. Şirza coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Respublikamızın ərazisinin orta hündürlüyü neçə metrdir? 657 metr. 657, tamamilə doğrudur. Növbəti sual. Şabran rayonunda yerləşən ağzı bir çala gölü mənşəyinə görə hansı qrup göllərə aid edilir? Vaxtçılmasın, lagun mənşəli göllər. Qalıqlı. Tamamilə doğrudur, lagun mənşəli. Və üçüncü sual coğrafiyadan. Respublikamızda kənd təsərrüfatının ümumi məhsulunun 60%-ni hansı sahə təmin edir? Keçin vaxt. Vaxt getdi. Köməkdən istifadə eləyək. Quliyev Murad, Bakı Mühəndisliyi Universiteti 2-ci kurs. Mənim fikrimcə bu, əkinçilik sahəsidir. Muradın fikrincə bu, əkinçilikdir. Qəbul edək, əkinçilik. Qəbul edək. Şirizad, kənd təsərrüfatının hansı sahələri var? Əkinçilik var, maldarlıq var. Bunlar müxtəlif sahələrdir. Əkinçilik kənd təsərrüfatının sahəsi deyilmi? Bəli, bəli. Bu isə əkinçilikdir, düzdür. Murada təşəkkürlər. Coğrafiya da bitdi. Və qarşıda sizi bir mövzu, üç sual gözləyir. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Bir kömək şansınız da var. Şirazad dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual. Xalçaçılıqdan sözündə qramatik və leksik şəkilçilərin sayı nə qədərdir? Vaxt getdi. İki leksik, bir qramatik. İki leksik, bir qramatik. Düzdür. Xalçaçı, xalçaçılıq və xalçaçılıqdan. Növbəti sual. Müxtəlif əşya və varlıqların adlandırılması dilin və sözün hansı funksiyasına aiddir? Bax, getdi. İkinci köməkdən istifadə eləyək. İkinci köməkdən istifadə eləyək. Buyurun. Kömək yoxdur. Kömək yoxdur. Buyurun. Şirzad. Terminoloji funksiyası. Ha? Terminoloji funksiyası. Terminoloji? Terminoloji siz qəti bir cavab verin, biz də onu qəbul eləyək. Fəsəm yoxdur. Terminoloji funksiyası. Terminoloji funksiyası. Qəbul elədim. Termin nədir? Termin hər hansı ixtisas peşə sahədən aiddir. İxtisas peşə hər hansı bir sahə sahəyə aid olan sözlərdir ki, o ancaq o sahəyə aiddir, aid olur. Onu terminlər adlanırlar. Müxtəlif əşya və varlıqların adlandırılması isə dilin və sözün nominativ funksiyasına aiddir. Nominativ. Təəssüf. Nominativ funksiya. Şirzad, uğurlar sizə. Təşəkkür edirəm. Biz isə keçirik final durumuza. Beləliklə, final. Əziz tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında bir iştirakçımız var, Fail İmanov. Fail, finala gəlib çatmağınız münasibəti ilə təbrik edirik sizi, uğurlar arzulayırıq. Siz finalda bugün tək olduğunuz üçün final turumuzun şərtləri çox sadə və elementar olacaq.
Mən final sualını səsləndirəcəm və sizdən cavab istəyəcəm. Bəs salam. Və budur final turumuzun şərtləri. Hazırsınızsa, sual belədir. Bu sirk ustamız sirkdə çalışdığı ilk illərdə janglör kimi fəaliyyət göstərib. Sonra illüziya sayəsində böyük nailiyyətlər əldə edərək Azərbaycan sirk mədəniyyəti tarixində özünə məxsus rol oynamışdı. Azərbaycan SSR xalq artisti adına layiq görülən bir sıra kino obrazları ilə yanaşı, Uşaqlığın Son Gecəsi filmində Məcnun obrazını yaradan bu incə sənət xadimimiz kimdir? Versiyanız yoxdur, deyəsən. Yoxdur versiyanız, amma mən verişimizin əvvəlində də dedim ki, bizim verilişimizin, yarışmamızın məqsədi öyrənmək və öyrətməkdir. Gəl görüm. Ha, üzüyün görək, haralarda itib batmışsan, ha, buyur. Seymur! Məni soruşsalar, burada yoxam. Başa düşdüm. Oğlansan, qız. Məcnun. Bilin ki, bu. Deməli, sirk ustamız janglör kimi fəaliyyətə başlayan, illüziya sayəsində böyük nailiyyətlər əldə edən Xosrov Abdullayevdir. Xosrov Abdullayev. Keçək o biri sualı. O, 1915-ci ildə Tiflisdə dünyaya göz açmışdı. Zəngin, çalarlı müstəsna səsə malik olan sənətkar Azərbaycan Vokal Məktəbinin görkəmli nümayəndələrindəndir. Azərbaycan xanəndələri üçün səciyyəvi olan improvizə etmə xüsusiyyəti onun yaradıcılığında özünü orijinal şəkildə göstərmişdi. Fikrət Əmirovun Sevil operasında Balaş, Üzeyir Hacıbəlinin Arşın Malalan operettasında əskər partiyalarını ifa etmişdi. Hansı ki, onun ifasındakı Balaş partiyası Azərbaycan vokal sənəti tarixində məxsusi əhəmiyyətli yer tutur. 1945-ci il Arşın Malalan, 1958-ci il Sevimli Mahnı, 1974-cü il 1001-ci Qastrol bədii filmlərində, eləcə də 1954-cü il Doğma Xalqımıza sənədli filmində çəkilib. 1966-cı ildən özünün təşkil etdiyi Azərbaycan Dövlət Mahnı Teatrının solisti və bədii rəhbəri olmuşdu. Azərbaycan SSR Xalq Artisti 51-ci ildə, SSRİ Xalq Artisti 59-cu ildə, Sosialist Əmək Qəhrəmanı 1980-ci il, Azərbaycan Dövlət Mükafatı Laureatı 1978-ci ildə adlarına layiq görülmüşdür. Söhbət kimdən gedir? Dəqiq versiyam yoxdur. Amma... Dəqiq versiyanız yoxdur, niyə? Mahnı teatrının təsisçisi, onun solisti və bədii rəhbəri Mahnı teatrının. Versiya demək istəyirəm. Versiya, deyin versiyanızı. Final turumuzda versiya yoxdur əslində, amma cavabdır. Cavab vermək istəyirsiniz, buyurun. Oktay Ağayev. Səhvdir cavabınız. Fail. Mən əslində, bu çox asan sual idi. Və mən bir neçə dəfə vurguladım ki, Mahnı teatrının təsisçisi, onun solisti, bədii rəhbəri, Mahnı teatrı Bakıda Azərbaycan Dövlət Mahnı teatrı fəaliyyət göstərir. O kimin adınadır? Rəşid Behbudovun adına və sualımızın cavabı, bu görkəmli şəxsiyyət Rəşid Behbudov idi. Çox təəssüf, Fail. Şansınız var idi ki, siz bugünkü oyunu qalib kimi tərk edəsiniz. Əslində, Rəşid Behbudovu tanımamaq... Tanıyırdım, sadəcə biraz dedim. Yox, bilirsiniz, necə? Asan olarsın, dedim... Yo, bu asan sual idi. Çünki yəni bizim o qədər də çox SSRİ xalq artistlərimiz yox idi müğənnilər arasında. Və Rəşid Behbudovun adına olan mahnı teatrı da tək bir dənə də Azərbaycanda.
Arşın Malalan operetasında, operetası bütün dünyada göstərilirdi. Çox populyar bir film idi. Həm Sovet İttifaqında, həm də dünya miqyasında. Sevil operasında Balaş aryasına görə, elə Rəşid Beybudov əslində Seri Xalq artistini Balaş aryasına görə aldı. Onun Tiflisdə doğulmağı, bu çox məşhur bir fakt idi və sualın içində əslində onun yəni bütün açarlar ipucuları var idi. Seri Xalq artistlərimizdə Bülbül idi. Müslüm Maqamayev, Rəşid Beybudov ifaçılarından. Və təəssüflə onu demək istəyirəm ki, Rəşid Beybudovu tanımamaq bu bağışlanılmaz bir şeydir. Tanıyırdım, sadəcə biraz dedim, çox asan suallar, ona görə demədim. Necə? Dedim, çox asan cavab olacaq, ona görə demədim yəni. Dedim, bu qədər asan fikirləşdim ki, bu qədər asan olmaz da yəni cavab. Bu qədər asan ola bilirmiş sual. Çox təəssüf. Siz bu oyunu qalib kimi tərk edə bilmədiniz. Amma üzülməyin, bu da bir sınaqdır, bir təcrübədir, bir dərsdir. Bundan sonra biliklərinizi təkmilləşdirib daha çox faktlara yələnəsiz. Uğurlar arzulayırıq sizə. Bugünkü yarışma günümüz də belə sona çatdı, istəkli tamaşaçılar. Çox təəssüf ki, bugün oyunumuz qalibsiz oldu. Amma bu bir yarışmadır, bir oyundur. Bizim yarışmada hər şey ola bilir. Və sonda mən qədim Roma filosofu, natiq və siyasi xadim Mark Siceronun minilliklərdən keçərək bizə gəlib çatan bir fikrini söyləmək istəyirəm. Siceron deyirdi, bilikli olmaq azdır. Gərək bu bilikdən istifadə etməyi də bacarasan. Əziz gənclər, biliklərə yələnin və onlardan istifadə etməyi bacarın. Yolunuz həmişə açıq olsun, əziz gənclər. Bugünlə isə bu qədər. Gələn həftə görüşmək ümidi ilə. Hələlik.